Excellent Band, her zamanki kimi. Xanlar və cənablar, hər vaxtınız xeyirli olsun. Növbəti bir gündə çox əhval ruhu ilə qarşınızdayıq. Çox gözəl qonaqlarımız olacaq. İlk qonağımızı təqdim edim, özünüz biləcəksiniz. Hər tərəfli yaradıcı insan, yazar, fortepianoçu və deyərdim ki, aktrisa, sevilən Zəhra Bədərbəyli. Xoş gəlmişsin Zəhra. Çox necəsən? Sağ ol. Nə xoş var, gördük. Hər şey yaxşıdır. Biz bir yerdə çox layihələrdə iştirak eləmişik və danışılası sözümüz çoxdur. Səni həm yazar şairə kimi, səni pianoçu, fortepianoçu kimi, səni həm aktrisa kimi tanıyırıq. Amma yox, bildiyim yerə həm də sən Azərbaycanın yəni tanınmış irəli gedən təşkilatçılarından biri də həmçinin. Sən. Çox sağ ol. Özünü necə təqdim edərdin? Yəni, bilmir, sadalamadığım hansı bir peşə qaldı? Əslində, peşələr çoxdur oradan da və yəni, peşəm, əsas peşəm musiqiçi. Amma digər peşələrə üst tutarkən mən çalışıram ki, orada da özümü göstərim, həm o peşəni daha dərindən öyrənim. Ona görə çalışıram ki, peşəkarcasına o işi görüm. Özüm fəal insan kimi, yəqin ki, fəal insan. Cəmiyyətimizdə çox fəal insan. Yəni, harada keyfiyyət varsa, Zəhranı orada görməmi mümkün deyil, mən sizə deyim, əzlə masaya çalışaq. Çox sağ ol. Mən bildiyim yerə, sən musiqi məktəbini... Bülbül adına, orta ixtisas musiqi məktəbini bitirmişəm. Ondan sonra özə fortepianoçu kimi. Bəli, bəli. Hətta bir müddət Asəf Zeynalıda çalışmışam. Bəli, bəli. Orada artıq musiqi akademiyanı bitirəndən sonra, magistr piləsini də, magistr piləsinə daxil olanda elə paralel oldu ki, musiqi kollecində mən müəllim kimi başladım işləmək. Əməl başı müəllim idi. Bu yaxınlarda mən teatra gedəndə orada bir nəfər yaxınlaşıb mənə deyir, Zəhra müəllimə, mən belə döndüm ki, o qədər də çox şagirdlərim yox idi, daha doğrusu tələbələrim. Çünki fortepiano dərsləri fərdi dərslərdir də, elə bir ki, tətatət individualdır. Ona görə də bir neçə tələbəm var idi. Mən bildiyimi görə sən birdən-birə uzaqlaşdın. Yəni, uzun müddət sən peşənlə məşğul deyildin. Haradaydı, nə işlə məşğul oldun? Əslində, mən elə musiqi akademiya vaxtında çox ifalar edirdim, konsertlərdə ifa edirdim. Amma ondan sonra Tələbə Gənclər Təşkilatının sədri oldum. O vaxtı Gənclər İdman Nazirliyi məşğul olurdu Eurovision-dan. Daha doğrusu olmurdu, yəni yeni olaraq bu layihə başlanmışdı. Və o layihəyə başlananda onlar məni dəvət elədilər və dedilər ki, Zəhra, seçim turlarına start verək və sən onu təşkil elə. Mənim üçün çox sevindirici oldu, çətin oldu, gürurlu oldu. O qədər hisslər qarışmışdı bir-birinə, amma o ildən sonra, yəni 2007-ci ildə biz başladıq, sentyabr ayında. ISL ilə turlara çıxanda o il mən axırıncı konsertdə iştirak elədim. ISL-dən sonra dayandım. Çünki mən yarım ili Azərbaycanda keçirtmirdim. Deməli, Samir Elnur. Bəli. Sonra kim gəlirdi bizə? Aysel, Safura. Safura. Sonra Eldar Nigar. Və mən o iştirakçılarla təmasda olurdum. Mahnı seçimində kömək edirdim. Yəni, bütün də o konsertin, yəni yayımın yox, amma konsertin rejissoru kimi idim. Ona görə də çətin idi. Musiqiyə vaxt olmurdu, çünki musiqiçilər ən azı gündə 4-5 saat məşq eləməlidir. Necəsən, Nicat? Necəsən, Nicat? Mən soruşma, belim qırılır, su tər içindəyəm, Nicat. Al adamın insafı olar, ay qardaş. Özün necəsən? Qarnın necədir, Nicat? Nə? Yaşə qədər, bəs sən o kokteyl içmədin? Hə, bildim, başa düşdüm. Elə belə yığdım, sonra danışarıq, sonra danışarıq. Əla, əla, rəs etdim, çox yaxşı işlədi,
Ama bir balaca kesmen, kesmen yaxşı işlədi reseptin. İnandırım sənə, elə oxuydum orada, elə oxuydum. Səsim çox belə mükəmməl, belə eholu səsim çıxırdı orada. Sizin səsinin gözəlliyi Məlahətdir. Yo, Məlahətdir səbək etmirik. Prosta səsim belə o qədər akustikayla çıxırdı. O qədər akustikayla. Orada akustikayla. Akustikayla, göstərəcəm sən. Akustikayla, göstərəcəm, ayox. 2007-ci ilin axırında biz seçim turun final mərhələsi üçün yollandıq Ukraynaya və orada hazırlıq getmişdi. Elnurla Samir, Unformal qrupu və Aynur İskəndərli. Orada yəni bir aydan da çox biz qalmışdıq və həmən ərəfədə bir dostumla biz fikirləşdik ki, Tonika Production olsun bizdə və orada elə Boombox qrupun prodüserlə mən danışdım, görüşdük. İlk Boombox olub. Bəli, ilk Boombox oldu. Sonra 2009-cu ildə artıq Timothy oldu, sonra müxtəlif, yəni digər dostlarımız qoşuldu bizə, biz 4 nəfər olaraq rəhbərlik etdik bu production-a və müxtəlif konsertlər oldu. Akon, Kelly Rowland, Igor Krutoy, yəni doğrudan da möhtəşəm bir konsertlər eləyirdik. Pandemiya dövründə mən bildiyim yerə bu biznes dayandı. Nə işlə məşğul idin pandemiya dövründə? Əsasən yaradıcı dövrdür. Mənim üçün çox yaradıcı olub, bilirsən. Bəli, bilirəm. Ona görə də mənə maraq pandemiya dövründə sən nə edirdin və ondan sonra sualıma cavab ver ki, pandemiya dövründən sonra təşkilatçılıq fəaliyyətinə başlayırsan yoxsa yox? Pandemiya vaxtı mən elə birinci aydan biz dostlarımızla dəstək qutusu layihəsinə start verdik və ehtiyac olan insanlara kömək edirdik. Çünki çox çətin dövr oldu. Çox. 1-2-3 ay çox çətin oldu. Razıyam. Ona görə biz çalışırdıq kömək eləyə və s. və laxır sonra Tovuz hadisələri başlandı. Və mən artıq keçdim onlayn bir layihəyə. True Story layihəsi açdım. True Story və o həqiqətləri, yəni cəbhədə olan həqiqətləri biz çatdırırdıq bir neçə dildə. Və sağ olsun dostlarımız, yəni könüllü kimi qoşulmuşdu və tam təmənasız onlar müxtəlif dillərə o məlumatları tərcümə edirdilər və onu biz yayırdıq və digər insanlar onu başlayırdı öz şəbəkələrdə yaymağa. Ondan sonra isə biz qələbə çaldıq. Ondan sonra əlbəttə ki, mən başladım daha çox yaradıcılıqla məşğul olmağa, şeirlər yazıram. Bildiyin kimi mahnılara sözlər yazıram. Elə həmən ərəfədə avqust ayında müharibədən əvvəl biz Relaya üçün çox maraqlı layihə biz elədik, Şuşa layihəsi. Yadımdadır. Bəli, 3 dildə oldu. İngilis, rus və əlbəttə ki, Azərbaycan. Klip 3 dildə oldu. 3 dildə. Bəli, və onu qeyd eləməyə lazımdır ki, orada tərcümə deyil. Yəni hər dildə öz hekayəsi var, amma Şuşadan bəhs edir və orada sözlər var idi, mən yazmışdım. Eşq ilə zaman ilə yəni qayıdacaq Şuşa. Belə də oldu. Ondan əvvəl də mən artıq əməkdar artisti olan Ceyla Seyidova ilə onunla biz bir neçə layihə eləyirdik. Həm onlayn olaraq, həm evdə oturanda biz onlayn olaraq onu çəkirdik, video kimi təqdim eləyirdik onlayn. Amma ondan sonra biz fikirləşdik ki, artıq konsertlər başlayacaq, biz bir proqram eləməliyik və çıxışlarımız olsun. Mənim. Otur. Ulaş, gəlmişəm, sənin bu asistentin haqqında danışaq. Sözün düzü, mən də elə o barədə danışmaq istəyirəm. Bu 8 ayda pulsuz işləyir yazıq. Deyirəm, məşə bir 5-6 ayda da gözləyək, sonra ştata götürərik onu. Yox, başqa şey demək istəyirəm. Mənə bir anonim məktub gəlib. Sənin işçilərindən kimsə yazıb onu. Deyirlər ki, sən işləyə bilmirsən, sənə işdən azad eləmək lazımdır. Kimi? Məni? Ay, səni. Məni niyə? Başa düşmədim. Silməmi, əstəxvallah. Sizi demirəm, mən asistenti deyirəm ki, mənim yerimə keçmək istəyir. Ayıbdır. Anonim məktubdur, amma axırda şey yazılıb orada, balaca hərflərlə asistent. Ayda, buna baxayım. Mən burada bunun üçün xahiş edirəm. Dilağız edirəm ki, yazıldı. 5-6 aydan sonra bunu işə götürək, ştata götürək. Bu nə deyə hərəkətə bax, mənə tələ qurur, hə? Ev yox. Bax da, bax gör, neynirsən. Yaxşı. Mən sənə göstərəm. Mənim yerimə keçməyiniz olur.
Mən bildiyimi sənin rəssamlığın da var idi. Yoxsa yox idi? Səhv salıb. Biz yoxsa rəssamlıqdan danışırdıq həmişə. Danışırdıq. Mən də bilirsən necə baş verir. Hərdən bir nəsə ağlıma gəlir, mən başlayıram çəkməyə. Havası gəlir, bəli, bəli. Hərdən bir. Yəni aslında hamı deyildi, mən də elə başlamışam da. Nə, ola bilsin ki, ildə bir dəfə ya birinci dəfə məndə o ilham gələndə, yəni mən bir ay hər gün çəkirdim nəsə, hər gün. Aktyorluq, kollega. Aktyorluq. Stanislavskidan, Çexovdan, danışaq. Aktyorluq mənim üçün çox, belə deyim, dərin bir peşədir. Ümumiyyətlə, kinematografiyanı çox sevirəm və çox dəyər verirəm bu peşəyə. Çünki orada hər şey cəmləşir, hər şey. Yəni, həm yazı, həm söz, həm görünüş, həm musiqi, yəni bir yerdə o qədər emosiyalar, o qədər hisslər bəxş edir, yəni doğrudan da inanılmaz dərəcədə. Ona görə də aktyorlar bütün o peşələri bilməlidir məncə. Ola bilsin, gələcəkdə daha çox hardasa çəkilərəm. Dəvətlər olanda sevinirəm, çünki özümü doğrudan da sınamaq istəyirəm. Sənlə nədən istəsən yaradıcılıqdan söhbət eləmək olar. Hər zaman da bizim söhbətimiz ona görə tutur. Ona görə də mən sənə yalnız uğurlar arzulayım Zəhra. Çox sağ ol ki, gəldin. Əziz tamaşaçılar, çox maraqlı insandır Zəhra və həm hər zaman dövlət qurumlarını təmsil edib, həm yaradıcı insanlara dəstək olub, yazar, aktrisa, musiqiçi, hər tərəfli Zəhra Bədərbəyli idi qonağımız. Dəyərli xanımlar və cənablar, elə bir qonağı bura dəvət eləmişəm ki, sözün əsl mənasında həzz alacaqsınız. Azərbaycanın xalq artisti, sevilən ifaçı Eyyub Yaqubov! Başıma almışam ben ilhamımı Necə də sevməyim ben doğma Azərbaycanımı Azəri torpağının hamımız evladıyıq Başı bizim anamız ona canla bağlıyıq Sən saç ey günəşim Azərbaycanıma Əzizdür mənə vətənim mən bağlayam başıma Şirvan şahlar sarayı, içəri şəhər qızı qalası O vaxtdan bugünə kimi əzizləyir yadı yarın Keçmiş illər xatiri Azərbaycan diyarın Azəri torpağının hamımız evladıyıq Başı bizim anamız ona canla bağlıyıq Sən saç ey günəşim Azərbaycanıma Əzizdür mənə vətənim mən bağlayam Thank you.
zırladıyıq. Ki bizim anamız ona canla bağlıyıq. Sən saç ey günəşim Azərbaycanıma, əzizdir mənə vətənim, mən bağlayam başıma. Çox sağ olun. Eyyub Yaqubov, Azərbaycanın xalq artisti, dəyərlimiz, buyurun, xoş gəlmişsiniz. Çox sağ olun, çox sağ olun, var olun. Belə yaxşı burada abu-həva var. Ömərim, mənə çox bizlə maraqlı. Bax, siz oxuyursunuz indi Azərbaycanımızdan, Bakımızdan. Amma siz Bakıya aid mahnı oxuyun, ya oxumayın. Bütün mahnılarınızda adam Bakı abu-havası hiss edir. Yəni elə bilsən ki, sırf Bakıdan oxuyursunuz. Bəlkə də başqa bir Nikaraguadan oxusa, yenə də elə biləcəyim ki, Bakı abu-havasıdır. Bu niyə belədir? Burada nə sirr var? Sirr odur ki, bu çox təbiidir. Yəni mən Bakıda anadan olmuşam, böyümüşəm, boya başa çatmışam. Sözün əsrindən Bakılı balasısınız. Bakı, hə. Və Bakının da özünün abu-havası var, öz füsunkarlığı var. Özünə məxsus heç bir yerə bənzəməyən bir nağıl vari belə bir gözəlliyi var da, belə bir ümumiyyətlə Azərbaycanımız ümumiyyətlə gözəldir. Sözsüz ki. Bir söz deyirləri, ürəkdən oxudu. Bax, o ürəkdən oxudu sözü nə deməkdir, onun fəlsəfəsi nədir? Ümumiyyətlə, hər bir sənəti deyir, sənətin yaxşısı pisi yoxdur da, amma sevənlər ki, sənətini, işini, peşəsini sevənlər həmişə gözəl ifa edirlər. Və incə sənətdə də ki, bu çox vacib məsələdir. İncə sənət, axı bu doğrudan da incədir. Burada mütləq olaraq ki, ancaq qəlb tələb olunur. Burada ürək olmasa, qəlb olmasa, sevgi olmasa, bu sənətdə çox çətindir. Və ona görə bu sənət çox müqəddəs. Müqəddəs sənətdir, çox məsuliyyətli sənətdir. Cənab rejissor, xoş gəlmişsiniz. Nə yaxşı ki, siz təşrif buyurdunuz. Siz bizim çəkiliş meydançasına ayaq basanda. Bura elə işıqlanır, elə yaydınlar ki. Dayan görüm, dayan görüm. Məni işdən azad eləyiblər. Yəqin daha yüksək, daha ali pillələrə qədəm basacaqsınız. Ya. Mən asistent olacam. Bəs mən? Mənim yerimə də rejissor sən olacaqsın. Nə? Mən? Rejissor? Bəli. Nebra, ged özün də mənə kofi gətir, ged uşağı kömək elə, tez elə, cəl, ged uşağı kömək elə, sən də işdə. Nə gözləyirsən işdə? Çək də. Nəyəsən? Kimsən, Aysan? Mən kimə? Mən rejissoram, rejissor buranın rejissoru. Sizə öyrəşmişsiniz qurur maaş almağa. Bundan sonra belə bir şey olmayacaq, keç oturun, keç oturun. Həşi, sənə üçün çox olar. Rejissor mənəm. Sən isə. Davam elə. Keç. İşdə. Sən nə gülürsən? Rejissor mənəm, qardaş, rejissor mənəm. Rejissor mənəm. Matur! Yaşda var, matur, getdi. Bildim ki, Eydər Əliyev sarayında bu yaxında konsert planlaşdırır. Hə, inşallah, deməli, deyək, şükür Allaha. Big Band artıq irəliləyir, yaxşı adımlarla Big Band irəliləyir. Yəni, böyük bir komandadır. Böyük bir komanda, orkestr. Yəni, çoxdandan bəri uzun müddət idi ki, Azərbaycanda, Bakıda Big Band yox idi, yəni nəfəsli orkestr. Hər bir şəhərin, paytaxtın xüsusilə də öz Big Band-i mütləq olaraq vacib. Fəaliyyəti nədən ibarət olacaq? Fəaliyyəti də bizim bütün gözəl bəstəkarlarımızın, Üzeyir Hacıbəyevdən başlayaraq, digər bütün bizim gözəl bəstəkarlarımızın mahnıları ifa olunacaq. Sonra Big Band-in interpretasiyasında, yəni aranjmanında caz, muğam məsələləri də inşallah eləyəcəyik. Və burada da əsas həm də məsələ budur ki, bu Big Band nəfəsli orkestr burada gərək tək bir nəfər, iki nəfər, üç nəfər olmamalıdır. Burada
Çox. Böyük bir bütün kanal. Azərbaycanın... Da big band deyirsiniz, büyük bəli, band. Büyük band, bəli, bəli. Onun için, onun için ona göre de burada təbii ki, estrada müğənniləri ifa eləməlidirlər. Yani burada bir güzel söz var, deyir, sizin big bandiniz var, bizim de excellent bandimiz var. Orada hazırlıklar necə gedir? Big Band'in konsertmeisteri Eldar Mehmetov, o bütün orkestr için bir-bir, her bir musiqiçi için notları yazır. Herkesin öz partiyasını, öz ifasını o yazır, koyur qabağına. Yani bu vaxt aparan ve əziyyətli zarafat değil. Zarafat değil. Bu çok ciddi bir işdir. Bəli, bəli. Ona göre maraqlı. Her bir mahnı, her bir mahnı təxminən haradasında, ben en azı, mesela şimdi bir həftə. Neçə mahnınız olacaq? Neçə mahnı oxuyacaq? Əsas hansı mahnı? Bizim hamımızın sevdiyi mahnılar orada olacaq. Yoxsa yeni mahnılar var, gəlir? Orada əsas elə mənim bu repertuarımda olan da mahnıları fərqli aranjmanda olacaq. Yəni ən popüler, ən sevilən Yağış yağır bu şəhərə, Unutdun məni, Mənə dəniz verin. Ona da qeyd edeyim ki, deməli bir neçə il bundan qabaq biz Ajda Pekan'la biz görüştük, deməli içəri şəhərdə çox gözəl bir tanışlıq oldu, belə ünsiyyət oldu və orada mənə Ajda xanım birlikdə iş görməyi təklif elədi, duet oxumağı. İndi amma gözləyirik də inşallah o da olsa, o da olsa çox gözəl. İnşallah. Bax maraqlısı oldu ki, sizin mahnılara qulaq asanda adamı düşündürür, aparır haralara. Haralarası aparır, ama sen başa düşmürsən, sen hardasan. Ama bütün suallar var, cevap tapırsan. Yani o ne fəlsəfədir, o ne sirdir, ya o niyə görə bizi məsəl, xəyallara aparır, ne var sizin mahnılarınızın içində? Böyük sənətkarlara qulaq asmışam, sevmişəm. Yani uşaqlıqdan bizdə, bizim evdə musiqi məclisləri olurdu. Atam həkim idi, ama musiqini də çox sevirdi, özü də tar çalırdı. Evimizde məclislər olardı, Allah rəhmət eləsin. Həc Baba Hüseynov, böyük sənətkar. Allah rəhmət eləsin. Böyük xanəndəmiz. O atamla dostuydu. Tez-tez bizə gələrdi və digər atamın dostları. Və ədəbi məclislər olardı. Özül orada qoyulub ki, evimizde o ədəbi, musiqili ədəbi məclislər olub. Və sonra da məni musiqiyə qoydular. Orta məktəblə, eyni zamanda musiqi məktəblə 6 yaşında piyanoya qoydular. Mənim ixtisasım piyanodur. Piyaninanı musiqi məktəbini bitirdim, sonra məktəbi, orta məktəbi də qurtardım musiqi məktəbdən bərabər. Sonra Asəf Zeynalov adına o vaxtın uçilişi deyirdik. Və mən düşünürəm ki, bütün bunlar hamısı bir yerdə gəlir çıxılana ki, hər bir mahnıya ona görə münasibətdə özünü göstərir. Bunlar hamısı özünü, muğamın ruhunu bilmək və yaxud ki, klasik musiqini bu necə ki o bayaq dediyim kimi de ona göre de Mehmet Adi dedi ki elmin, hünerin, mərifətin varsa buyur gel, yoxsa bu sənət aləminə olma bir əngəl. Əziz tamaşaçılar, bizimlə bir yerdə bizim Azərbaycanın xalq artisti və bizim Eyyub Yaqubov idi.